Ne deyim ben, ne deyim, sana kal benimle deyim, yoksa git kalbimden uzak, ya da dost kimi danışak. Ne etsem kalbime bir söz diye bilmirəm, sen bakma sözüme, sensiz kala bilmirəm. Ne etsem kalbime bir söz diye bilmirəm, sen bakma sözüme, sensiz kala bilmirəm. Sen çaresiz xəstəlik, ben sana vurulmuşam. Sağalması çok çətin, ben sana yoluxmuşam. Eğer kimse desə ki, sən nəyisə bacarmırsan, ona qulaq asma. Hətta mənə də. Başa düşdün? Eğer hansısa bir arzun varsa onu qoru. Bacarıq olmayan insanlar əmin eləyəcəklər ki, sən də heç nə bacarmırsan. Qarşına məqsəd qoymusansa, onu da əldə elə. Ben bilirdim ki ben şu şeylerden sonra kimler şişelikler geçerdi. Bunların hamısı sizin, size ne yapmıştı? Kim olur olsun, benim dilimi istese bilmeyeceksiniz. Beni ancak savaş verirler, ancak ömrümün son dakikasına kadar öz fikrimi ben vereceğim. Bəzi rayonlarda şəhid şəkillərinin sökülməsinə tapşırıq verir icra hakimiyyəti. Analar var, deyir ki, oğlumun şəklinə toxunsalar həmin gün ölərəm. Çünki deyir, mən o yolu keçəndə oğlumun şəklini görəndə elə bilirəm ki, o sağdır, o yaşayır. Və bugün hansısa icra başçısının qəhrəman oğlu görmək xoşuna gəlmir. Niyə? Qoyun müqəddəs nəyimizsə qalsın bizim. Xalq şairi Zəlmixan Yaqub, Allah şairə rəhmət eləsin, sizlərə can sağlığı versin. Almaniyada cərrahiyyə əməliyyatına girməmişdən qabaq bu şeiri yazıb. Mən qürbət eldən bu şeiri deyirəm. Deyir, ey qərib məmləkət, ey qürbət ölkə, demə yollarıma azıb gəlmişəm. Alnıma nə yazıb talihim bilər, mən öz dastanımı yazıb gəlmişəm. Köküm, çiçəklərim, tağım oradadır. Mən burada xəstəyəm, sağım oradadır. Aranlı, yaylaqlı dağım oradadır. Damlayam daşlardan sızıb gəlmişəm. Özün bildir, özgəyə bildirməməli. Ağlada ağlada güldürməməli.
Sən Allah. Sən Allah qürbətdə öldürmə məni. Vətəndə qəbrimi qazıb gəlmişəm. Vətəndə qəbrimi qazıb gəlmişəm. Şairə rəhmət, sizlərə uzun ömür, can sağlığı.